Qızıl qan. Yəqin ki, çoxunuz təəccüblənəcəksiniz. Elə mən də ilk dəfə eşitəndə sizin kimi maraqla qarşılamışdım. Bu qan qrupuna sahib insanlar dünyada cəmi 43 nəfərdir. Qızıl qan daşıyıcılarından biri də Hindistanlı Şirithardı. O 58 yaşında olar kən bu qan qrupuna mənsub olduğunu öyrənib. Adətən dəyərli insanları, qiymətli əşyaları qızılla müqayisə edirik. Məsələn, qızıl kimi adamdır, qızıl xasiyyəti var. Bəs görəsən, qızıl qan daşıyıcıları necə? Onlar da qızıl kimi dəyərlidirlərmi? Ümumiyyətlə qızıl qan nədir və bu qanın daşıyıcıları nə kimi özdəliklərə malikdir? Yaxın oturun. Qızıl xırdalayacağıq. Genetik Mircavid Müslimov deyir ki, bu qan qrupuna mənsub olan şəxsləri heç də şanslı hesab etmək olmaz. 1961-ci ildə alimlər tərəfindən RH0 adlandırılan eritrosit üzərində RH sisteminin heç bir antigeni olmayan yeni bir qan qrupu müəyyən edildi. Dünya populyasiyasında 43 insanda aşkarlanmışdır. RH0 qan qrupuna malik olan insanlarda sağlamlıq baxımından anemiya dediyimiz qan azlığı ola bilər. Bu insanlar RH pozitiv və RH neqativ olan hər kəsə qan verə bilər. Hətta bu özelliyinə görə qızıl qan qrupu da adlandırılır. Lakin özlərinə qan lazım olduqda yalnız qan qrupu RH0 olan insanlardan ala bilər. Bu cür problemlər əsas problemlər qana ehtiyac olduqda yaranır. İbaratdırmalara görə belə insanlar yüksək IQ, güclü fiziki və psixoloji xarakteristikaları ilə seçilirlər. Hətta qədim dövrlərdə hökmədarlar və idarəçilərin də məsbuqan qrupunun daşıyıcıları olduğu iddia olunur. Qəndab Məmmədova, Baku TV.